Bugün tarixdə Azərbaycan torpaqlarının parçalanmasının başlanğıcı hesab olunan Gülüstan müqaviləsinin bağlanmasından 211 il ötür. Gülüstan müqaviləsi İran tərəfdən Şahın vəkili Mirzə Əbdülhəsən xan, Rusiya İmperiyası tərəfdən isə Ratyaşev tərəfindən imzalanıb. Tarixi mənbələrə görə müqavilə Qarabağın Gülüstan kəndində Zeyvə çayının kənarında bağlanıb. Hazırki ərazi bölgüsünə görə kənd Göranboy rayonu ərazisindədir. Əməkdaşlarımız kənddə olub, həmin tarixi məkandan reportaj hazırlayıb. Heyecanlıyım. Adını daim eşidib, amma 30 ildir görmədiyimiz torpaqlara yol alırıq. Qarabağ müharibəsindən sonra neytral ərazidə qalan məşhur Gülüstan kəndinə. Dağların əhatəsində yerləşən bu kənddə hər tərəf Gülüstandır. Payız fəsli olmasına baxmayaraq. Göranboyun Gülüstan kəndində Azərbaycan ordusunun keçmiş mövqelərindən birindəyik. Antiterror əməliyyatlarına qədər burada Azərbaycan əskəri erməni silahlı birləşmələri ilə üzbəüz dayanırdı. Və gördüyünüz kimi Azərbaycan mövqeyindən Göranboy, Gəncə və demək olar ki, kürə qədər olan bütün ərazilər ovuc içi qədər yaxın müşahidə olunur. 1813-cü ilin 12 oktyabrında Gülüstan kəndində 1-ci Rusiya-İran müharibəsinin yekunlaşdığını bildirən müqavilə imzalanır. Bu müqavilə tarixə imzalandığı yerin adı ilə Gülüstan müqaviləsi kimi daxil olur. Azərbaycan torpaqlarının parçalanması 211 il öncə məhz bu tarixdə, 12 oktyabr 1813-cü ildə. Dayandığımız Gülüstan kəndində Çar İmperiyası ilə Qacarlar hökuməti arasında əldə olunan Gülüstan sülh müqaviləsindən sonra başladı. Qacar hökuməti hesab edirdi ki, Azərbaycan Səfəvilər dövlətindən tabəri onlara tabu olmalı bir ərazidir. Özlərinin qanunlu əraziləri hesab edirdilər. Aydın məsələdir ki, belə bir vəziyyətdə, xüsusilə Gəncə xanlığının işğalından sonra Qacar dövləti ruslara müharibə elan elədi və 1-ci Rus-İran müharibəsi başladı. Müharibənin gedişatında hər dəfə tərəflərdən biri üstünlük əldə edirdi. 1806-cı il Əsgəran döyüşlərindən sonra ruslarla Qacarlar arasında danışıqlar prosesi başlayır. Tərəflər bir neçə məsələni razılaşdıra bilmirlər. Bunlar Naxçıvanın, İrəvanın, Talış və Lənkəran xanlığının taleyi məsələsi və Muğanın kimə aid olması idi. Danışıqların ikinci hissəsi başlayır və bunun özü belə iki hissədən ibarətdir. Biri Gülüstan qalasında aparılan danışıqlar idi. Orada erməni məliklərinin də iştirakı vardı. Azərbaycan nümayəndə heyət xanlıqlarının bəzilərinin nümayəndələri, Qacar dövlətinin nümayəndələri və eyni zamanda Rusiya imperiyasını təmsil edən general Leytenant Rutişev oradaydı, öz başının dəstəsi ilə, hətta Abbasqulu Ağa Bakıxanov da orada iştirak edirdi bəzi məlumatlara görə. Və danışıqların ikinci mərhələsi isə bax bu gördüyümüz ərazidə olur, Zeybə çayı sahilində. 4 il müddətində hazırlanan Gülüstan sülh müqaviləsi 11 bənddən ibarət idi. Göstərilən şərtlər irəli sürülür və Şimali Azərbaycan xanlıqlarından İrəvan və Naxçıvanı çıxarmaq şərti ilə yerdə qalan bütün xanlıqlar Rusiyaya verilir. Bəs dırnaqarası sülh müqaviləsi niyə məhz Gülüstanda bağlanır? Ruslar bu ərazini elə-belə seçməmişdilər. Gülüstan, bilirsiniz ki, Gülüstan məlihliyinin mərkəzi olan bir ərazi idi. Rusların burada danışıq aparmasının səbəbi o idi ki, onlar burada özlərini bütün Qafqaz xristiyanlarının himayətçisi kimi göstərməyə çalışırdılar. Gülüstan, Qarabağ xanlıqlarının xüsusi fəaliyyət mərkəzi idi. Erməni məlihləri ilə gedən döyüşlər, danışıqlar məhz bu ərazilərdə aparılmışdı. Gülüstan qalasında aparılırdı, burada aparılırdı və nəticədə bura xüsusi bir növ belə deyək də, Qarabağın və Gəncə xanlığının bir siyasi mərkəzi halına gəlmişdi. Gülüstan müqaviləsində bircə dəfə də olsun Azərbaycan adına təsadüf olunmur. Halbuki bölüşdürülən torpaqlar tarixi Azərbaycan torpaqları idi. Ümumiyyətlə, ölkəmizin son 200 illik tarixinə nəzər salsaq, təəssüf ki, yalnız ərazilərimizin bölünməsi, işğal edilməsi faktları ilə qarşılaşırıq. Amma 2020-ci il tariximizdə dönüş nöqtəsi oldu. Vətən müharibəsi nəticəsində Azərbaycan torpaqları işğaldan azad edildi.
Taleyin kinayesi Gülistanla başlayan işğal Gülistanda sona çatdı. Son 200 ildən artıq müddətdə Azərbaycan torpaqları ancaq parçalanır və işğal olunur. Ta ki 2020-ci il vətən müharibəsi və nəhayət 2023-cü il antiterror əməliyyatlarına qədər. Ermənilərin antiterror əməliyyatlarında ən son çıxdığı nöqtələrdən biri də məhz Gülistan kəndi və onun ətrafındakı qaranlıq meşələrdir. Tahirə Tağıyeva, Ramin Mehdi, İTV Xəbər, Goranboy, Gülistan.